adları burada p balaca yazılmalı idi. Akademiyasının Nəsim adına dilçilik institutu burada düzdür. İstiqlal orden orden balaca yazılmalı idi. Əməkdar incə sənət xadimi Aha. Burada əməkdar incə sənət xadimi düzdür, problem yoxdur. Sonra ee orta burada p böyüklə yazılmalı idi. Burada da 1 3 5. Doğru cavabımız olacaq B variantı. Sonra ahəng qanununa tabe olan hansı sözlərə şəkilçi qoşulması ilə ahəng qanununu pozula bilər? Bax, dəlidir, əməkdir, aha, qəhrəmandır, gülümsədir, məzdədir. Buna bir variantdı şəkilçilər gələn artıq. Dəlili sov artırdım. Dəlili sov sıfat oldu da Bir biri-bir də dar artır, əməkdar. Olurmu? Sonra qəhrəman onsuz da burada ahşqanlı pozdudur. Gülümsə feli artır, ümiyyətsən məzənnə ba məzə, ba-nı artırsan ba məzə. 1 2 5 Sintaktik təhlil sxeminə uyğun gələn cümlədə qrammatik normanın pozulması səbəb ola bilər. Yəni mübtəda bir də xəbərdən ibarət. A variantı gedəcək, çünki bu nəyə aiddir? Qrammatik normanın tələbi deyil. Bu fonetik normadır. B də ona aiddir, C də ona aiddir. Burda D də düzdür, yəni burada qrammatik norma. Söz birləşməsinə ifadə olunan cümlə üzvündə söz sırasının pozulması. Aha, burada Məsələn deyirəm ki, e, mənim kitabım evdədir. Kitabım mənim evdədir. Bu cür kitabım mənim evdədir. Belə bir cümlə yaradırsan, yenə də mübtəda xəbərdir, sadəcə olaraq söz birləşməsinin yeri dəyişmiş olur. Başlanğıc forması digərlərlə müqayisədə daha çox dəyişkənliyə uğramışdı. Yəni görünən ən çox şey çağırdadır. Na, dinclikdir.